ətor müəzzib natılması da verdişdi. Atmaması öz də verdişdi. Beləki də bir rəsmi şəxsin belə danışması düzgün qəbul olunmaz, amma o doğrudan ürəyindən keçən bir sözlərdi ki, çox təəssüf ki, hələ ki bu bu sahədə biraz bizim çatdırmadığımız, yerinə doldurmalar olduğumuz çoxlu boşluqlarımız var ki, e, atırıq. Yəni necə ola bilərik? Biz hansı tam gedirik? Hansı piknik təşkil edirik və ya təcili hansı tədbirlərə gedirik və orada formalaşan tutlanatamızı yerinə də qoyuruq. Ətrafımız atıb gedəcəyik təbiətin özü biz necə sevməyə bilərik? Necə biz axı biz çox şeylərdə örnək milləti. Xəzər dənizi şimaldan cənuba onlayn xar vasitəsi ilə şirləndirilir. Səbəbkarlara xəbərdarlıq olunur, cərimə və iddialar tətbiq olunur. Toplanılmış materiallar məhkəmələrə göndərilir, lakin nəticə hələ də ürəy açan deyil, əksinə. Bu çək işçilərindən bağlı çox böyük problem qalmaqdadır. Biz də sanksiyalar deyiləndə danışıq artıq məcbur bu dilə danışmağa cəmlələr yazır. Ən az cəriməmiz tətbiq olunandan cərimə fiziki şəxslər üçün kimə manat. Vəzifəli şəxslər üçün daha çox, hüquqi şəxslər üçün 30.000 manatlarla cəmiyyətə tətbiq olunur. Var ödəyənlər də var cəriməni, məhkəmə çəkişmələrimiz də var bu gün onlarla bizim bu, bu məsələlə bağlı konkret məhkəmələrdə işlərimiz var ki, biz cərimələririk məhkəməyə veririk. Ümumiyyətlə bununla bağlı hansısa preventiv tədbirlər görürük, amma razılaşanlar da var, razılaşmayanlar da var. Bununla bağlı çoxlu proseslər gedir. Bakının özünün meqapolis olması, burada əhalinin çox sıx məskunlaşması və əsasən də əhalinin fəaliyyət nəticəsində formalaşan o çirkəp suların, məişət çirkəp sularının dənizə atılması, bu da əlbəttə ki, mənfi təsirlərdir və digər təsir də Iı, həzər boyu Hövzədə, o sahil boyu ərazilərdə yerləşən ictimai yaşayış obyektləridir. Bu restoranlar, kafeydər, çimərliklər, otellər və bu, bunların fəaliyyətindən formulolşan çirkab sularının Xəzərə ya birbaşa atılması, təmizlənmədən və ya da ki, tam təmizlənmədən atılması nəticəsində Xəzər olan təsirlərdir. İndi yanımızdakı xəritədə mən sizə göstərməyə çalışacağam. Bu ıı, xəritədə Abşeronun xəritəsidir. Çöv, ıı, xəzər ıı, Xəzərin Ə, Azərbaycan səhərlərində ümumilikdə 130-a yaxın ə, axın axmalar deyilir, axıntılar deyilir. Mənbələrdə çıxdırma mənbələri mənbələr qeyd olunub. Bunun Abşeron xeyətəsə nəzər yetirdiyimizdə Abşeronda Ceyran Zəlhəzər dağı kəsəbəsindən ədət yeni Ələsəyə qədər olan hissədə 72 əxər qeyd analox xətdə gördüyünüz kimi və bu axarların əksəriyyəti birbaşa Xəzərin ekosistemlərinə ciddi mənfi təsir göstərən axarlardır. Bunların içində qeyd etdiyimiz kimi həm istehsalat suları, istehsalat fəaliyyətində, istehsal fəaliyyətindən formalaşan sulardır. Böyük əksəriyyət əlbəttə ki, məişət çirkəsu lardır və bu görülən sayın daha böyük hissəsini də formullaşdırır bu safkarlıq subyektləri hansılar ki onların da fəaliyyətindən Xəzər az zərər çəkmir.